Salam, hər vətən xeyir olsun, hörmətli izləyicilər. Biləcəri qəsəbəsində, Məlik Aslanov küçəsində yeni bir 4 otaqlı həyət evimiz satışa. Gördüyünüz bu həyət evidir. Kürsülü evdir, qoşadaşla tikilib, zirzəmisi var. Çox gözəl sərqəldə təmir olunub. Bura dəhlizidir. Solda bu hissədə mətbəxtdir. Bura yataq otağının biri. Burası ikinci yataq otağı. Qiymətdə də razılaşma olacaq. Burası üçüncü yataq otağı. Maraqlanmaq istəyənlər MOX-un telefon nömrəsi qeyd olunub, həmin nömrə ilə əlaqə saxlasın. Burası sanitar qovşağıdır. Burası ise qonaq otağıdır. Kifayət qədər normal qonaq otağıdır. Əgər siz də evinizi, torpağınızı, mülkünüzü satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Biz bu işdə sizə yardımcı olaq. Kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, yeni videolar, yeni evlər satışa çıxanda xəbəriniz olsun. Sağ olun, bu qədər. Təşəkkür edirik.